Türkiyədə jurnalistika fəaliyyəti konstitusiyanın müvafiq maddəsi ilə tənzimlənir. Ölkədə müxtəlif media qurumlarında çalışan jurnalistlər isə vahid vəsiqə ilə fəaliyyət göstərir. Real TV-nin Türkiyə bürosu hazırda bu ölkədə media nümayəndələrinin fəaliyyəti ilə bağlı araşdırma aparıb. Türkiye'de jurnalist kimi çalışmak için farkı yoktu yerli veya hatta harici medya nümayəndəsi mütləq şekilde bak bu cür turkuaz renkli vahid jurnalist vəsiqəsinə sahip olmalıdır. Onu da gedelim ki harici medya nümayəndələri için bu vahid jurnalist vəsiqəsinin alınması müəyyən prosedurlar tələb etsə də daxildə bu heç də belə deyil. Belə ki hər hansısa bir televiziya və yaxud da ki kütləvi informasiya vasitəsi bir şəxsi jurnalist olaraq işə qəbul edirsə, o zaman mütləq şəkildə həmin o şəxslə Türkiyə Konstitusiyasının 212-ci maddəsi ilə jurnalist müqaviləsi bağlamalıdır və yalnız bu müqavilə bağlandıqdan sonra həmin o qurum deməli Türkiyənin mətbuatla əlaqə qurumuna bir müraciət göndərir. Qeyd edim ki, bu qurum, yəni mətbuatla əlaqə qurumu Türkiyə Prezident Administrasiyasına bağlıdır və yalnız həmin qurum dəyərləndirməyə müsbət nəticə verdikdən sonra həmin bax bu cür turkuaz rəngli vahid jurnalist vəsiqəsi hazırlanır və həmin o jurnalistə təqdim olunur. Qeyd edim ki, mütləq şəkildə 212-ci maddə ilə həmin şəxslərlə televiziya arasında və yaxud kütləvi informasiya vasitəsi arasında bir müqavilə olmalıdır. Bu turkuaz rəngli vahid jurnalist vəsiqəsinin üstünlükləri nədən ibarətdir? Məsələn, mən Türkiyə-Suriya sərhəddində çəkiliş apararkən, yəni Barış Pınarı hərəkatında çəkilişlər etdiyim vaxt orada şahid oldum ki, istər xarici kütləvi informasiya vasitəsinin təmsilçisi, istərsə də yerli media nümayəndəsinin mütləq şəkildə turkuaz rəngli, bax bu cür jurnalist vəsiqəsi olmalıydı ki, onlar yalnız bu vəsiqələrini göstərdikdən sonra əraziyə daxil ola bilirdilər. Yəni bu vəsiqənin üstünlükləri ondan ibarətdir ki, Türkiyə ərazisində baş verən istənilən hadisədə deməli orada olub çəkiliş aparmağa heç bir qadağa tətbiq olunmur. Və bundan başqa Türkiyə ərazisində hər hansı bir beynəlxalq əgər tədbir keçirilirsə, o zaman da mütləq şəkildə ilk növbədə bu kart tələb olunur və təbii ki, müəyyən prosedurlar var ki, onlar da tələb edilir. Lakin bu turkuaz rəngli mavi jurnalist vəsiqəsinin olması bir növ bütün işlərin asanlaşdırılmasına xidmət edir. Həmin o, əgər çətin bir proses varsa, həmin bu prosesləri də bir növ asan keçmiş olursunuz. Bundan başqa digər özəllikləri də ondan ibarətdir ki, bu vəsiqəyə sahib olan jurnalistlər bələdiyyə avtobuslarından, yəni ki, dövlətə məxsus ictimai nəqliyyatdan pulsuz istifadə edirlər, muzeylərə pulsuz daxil olurlar və bundan başqa müəyyən sahələrdə, yəni özəl sektorda bəzi şirkətlər də jurnalistlərə müəyyən ödənişsiz prosedurlara həyata keçirilir və bundan başqa müəyyən sahələrdə də müəyyən indirimlər olur. Yəni bir sözlə bu cür turkuaz rəngli vahid jurnalist vəsiqəsinin olması Türkiyədə heç bir qadağa olmadan fəaliyyət göstərmək deməkdir.